Arada pis oluram ki, arada pis oluram ki, niyə belə oldu? Saçım qaşım yanıb, qaşım yoxdur, effekt qoymuşam. Olayın məlumatına görə bu sözlər Location adlı məkanda partlayışda 4-cü dərəcəli yanıq xəsarət alan influencer Aysel Şükür deyib. O həmin gecə və faciədən sonra yaşananlar barəsində danışır. Ətraflı video görüntüdə təqdim edirik. O olmasaydı, bəlkə də mən indi torpağın altındaydım. O gəldi, gördü mən o vəziyyətdə. Hamı şokdadır, təsəvvürünü. Heç kimin də başa çıxmır ki, yanıq nədir, nə deyil, necə olur. Qaz bədənimi işləyib, bədənim şişib. Və ən həssas yerim olan saçlarım yandı yenə. Saçımı kəsdilər. Hələ kəsəl istəyirdilər eləmək, eləmədim. Dedim, yox, nə var odur. Amma ən pis ayaqlarım yanıb, ən pis ayaqlarım. Ən pis ayaqlarım yanıb. İndi inşallah əməliyyat olacaqdım bugün. Sabaha qaldı əməliyyat. Bir də bəlkə dəri köçürtdülər ayağıma. 6 ay amma olmaz da heç bir şey eləmək. 6 ay elə bil icazə yoxdur. 6 ay müalicə alacağım ayaqlarımla. Ayaqlarım 4-cü dərəcəli yanıqdır. O qədər xəstəxanaya getirmişəm ki, heç bir xəstəxana götürmürdü bizi. Semaşka götürmədi də, Semaşka yanığı heç yer götürmürdü. Avara gör kimi qalmışdıq ortalıqda. Yaxşı ki, 5 nömrəli də olmamışam. 5 nömrəli də olsaydım, indi mən həyatda deyildim, ölmüşdüm. Ancaq canımızı götürüb çıxmışdıq da oradan. Da heç danışmaq istəmirəm o barədə. Yadıma düşür, havalanıram. Yenə yadıma düşdü, havalanıram, Allahın da olsun. Atam hirslənməyib mənə, atam mənə həmişə mənə yanımdadır. Orada nə var ki, yəni Raulun ad günə getmişdik də, orada qeyri-adi bir şey yoxdur. Ora bar deyil, pozğunxana deyil, hamının gedib əylənə biləcəyi bir məkandır. Mən də getmişəm ad günə. Atam da ki, yəni belə pis çıxmasın, mənə həmişə yanımdadır, səhv işim də yoxdur Allaha şükür. Atam belə pis çıxmasın, niyə günü bu gün də mənim yanındadır. Bu gün atam mənim pulumu verir də, çünki mən indi işləyə bilmirəm deyə atam baxır mənə. Utanıram, düzdür, atam baxdığı üçün. Amma çətin yeriyirəm.